Noyabrın 7-sində Prezident İlham Əliyev ve Birinci Xanım Mehriban Əliyeva Heydər Əliyev Fondu tərəfindən Şuşada Pənahəli Xan küçəsində yerləşən bir sıra binalarda həyata keçiriləcək bərpa ve yenidən qurma layihələri ilə tanış olublar. Prezidentin köməkçisi Anar Ələkbərov dövlətimizin başçısına ve birinci xanıma görüləcək işler barədə məlumat verdi. Bildirildi ki, Pənahəli Xan küçəsindəki bir sıra binaların bərpası ve yeniden qurulması yüksek seviyyədə həyata keçiriləcək.